Qazaxıstanda keçirilən seçkilərdə sabiq prezident Nursultan Nazarbəyevin istefasından sonra prezident səlahiyyətlərini müvəqqəti icra edən Qasım Cömərt Tokayev seçki sonrası sorğu anketlərinə görə səslərin 70%-ni toplayaraq qələbə qazanıb. Bayaq staray, azaqlar. O, bir şeredir! Maldar bulur. Yok, ben yaratmam. Sosial şəbəkələrdə seçkilərin saxtalaşdırılması ilə bağlı görüntülər yayılıb. Şimdi düşürlətkin. Yok, papalit. Təbir etsə qonuş. Taksik mi? Anonir etsə bu külni, papalit. Exit-poll nəticələrinin açıqlamasından sonra paytaxt Nursultanda etiraz aksiyaları keçirilib. Qazaxıstan Daxili İşlər Nazirinin məlumatına deyilir ki, etirazlarda cəmiyyətin rahatlığını pozmaq istəyən radikal ünsürlər saxlanılıb. Nazir köməkçisi Marat Kocayev icazəsiz olduğunu dediyi aksiyada 500 nəfərin saxlanıldığını bildirib.